Əgər yaxın qohumlarınızdan hər hansısa biri ata, ana, baba, miokard infarktı, angioplastika və ya aorta koronar şuntlama əməliyyatı keçiriblərsə, o zaman belə şəxslər diqqətli olmalıdırlar. İrsi faktor risklərin 20-25%-ni təşkil edir. 75-80% isə digər risk faktorlarının payına düşür. RTV Mətbuat Aza istinadan xəbər verir ki, Səhiyyə Nazirliyi Elmi Tədqiqat Kardiologiya İnstitutunun həkim kardioloqu Leyla Quliyeva deyib. O bildirib ki, digər risk faktorlarına isə sağlam olmayan qidalanma, piylənmə, şəkər xəstəliyi, qanda xolesterolun çoxluğu, siqaret, arterial hipertenziya, hərəkətsizlik, stres aiddir. Leyla Quliyeva qeyd edib ki, bu amillər tək səbəb deyil, belə ki, onların bəziləri birlikdə xəstəliyə səbəb olur. Ona görə də əgər sizdə irsi faktor varsa və bununla yanaşı insulin dirənci, artıq çəki, xolesterol yüksəkdirsə, diqqətli olmalısınız. Əvvəllər miokard infarktı kişilərin xəstəliyi hesab olunurdu. Ümumiyyətlə, xəstəliyin 45 yaşlı kişilərdə rast gəlmə tezliyi eyni yaşlı qadınlara nisbətən çoxdur. Qadınlar 55-60 yaşlarında menopauzadan sonra bu fərqi bərabərləşdirir. Hormonal disbalans səbəbindən artıq çəki, arterial hipertenziya ürək damar riskini artırır. Yəni, kişilər və qadınlar arasında ürək damar xəstəliklərinin rast gəlmə tezliyi bu yaş kateqoriyasında bərabərləşir. Ona görə də ildə bir dəfə 45 yaşından sonra kişilər, 55-60 yaşından sonra qadınlar kardioloji check-up müayinəsindən keçməsi məsləhətdir, deyə Leyla Quliyeva qeyd edib.